Noyabrın 28-də dövlət başçısı Tərtər, Seydimli, Qaradağlı, Sarov marşrutu üzrə yaşayış məntəqələrini əhatə edən Respublika əhəmiyyətli Göranboy Tərtər avtomobil yolunun açılışında iştirak etdi. Azərafdayıl Açıq Səhmdar Cəmiyyətinin sədri Salih Məmmədov bildirdi ki, uzunluğu 29,5 km olan yol 3-cü texniki dərəcəlidir. İki hərəkət zolaqlı yol inşa olunarkən 39,7 min kubmetr torpaq işləri görülüb. Müxtəlif diametrli su ötürücü borular tikilib, 14 avtobus dayanacağı yaradılıb. Bundan əlavə yol üzərində işıq dirəkləri quraşdırılıb, yol nişanları və göstərici lövhələr yerləşdirilib. Yolun 17-ci kilometrliyində İncə çay üzərində uzunluğu 34,8 metr, eni 10,5 metr olan bir aşırımlı körpü inşa edilib. Onda deyək ki, bu avtomobil yolu 24 min nəfər əhalinin yaşadığı 20 yaşayış məntəqəsini birləşdirir.